لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Eşk gəlməsə tamam nisbətlər pozulmalıdır. Eşk gələndə həmişə varsın. Hətta rivayətdə var, bəzi möminlər necə dünyada xanavadə ilə zindəcili, aləmi behişdə də həmin xanavadə ilə zindəcilidir. Çünki eşq hakimdir xanavadə. Məhəbbət Allah hakimdir. Mömin vardı olacaq, Allah atamı istəyəm. Allah bura sənin məqamında deyil, Allah mən əməl eləyəndə dedim, atamı da mənlə şərik qərar ver. Allah bura atasını gətirin, anasını. Allah mən xanımı istəyəm. Allah bura sənin məqamında deyil, məqamı aşağıdır. Allah mən əməl eləyəndə nəzərim buydu, xanımımla bir olam. Allah bura xanımı da yücəldir. Allah mən oğlanlarımı istəyəm, Xuday mütəalib buyurur ki, sənlə bir məqamda döylər, aşağı məqamdadılar, sən ruhun təali tapıb, Xudaya mən istəydim va həm olaq. Allah onun hürmətinə xatır nəslin nəyücəldi. Bərovdərəm, pedərəm, əsl u fəsl mən eşq əst. Çünün məhəbbət bir Xuda hakimdir. O olmasa, hərnə aradan gedər. Bu hədisi oxudum, bu ikinci hədisi də oxuyum. Qulaq as bu hədisə, müfəssəl bəhsistə idi Həzrəti Abbasun barəsində danışmağa. Baz İmam-ı Səccad əleyhissalam buyurdu ki, İnnə lil Abbas əleyhissalam mənzilətun. Abbas aleyhisselamın bir məqamı var Allahın məhzərində. Yəqbituhu cəmi'u şühədə yəvməl qiyamə. Cəfər təyyar da qiftə yiyəcək ona. Həmzəyi seyyidi şühədə da qiftə yiyəcək ona. Tamam şühədələr deyəcəklər şəhid Abbasdır. Qafilədən dalı qalmış. Gərək o məqamı çatıydı. Hamı qiftə yiyəcək. Budur qulləni fəth eləyən, budur qulləy insaniyyəti fəth eləyən, kəmalatı fəth eləyən, ənbiya ilə həmsəfər olan, ənbiya ilə həmsəfər olan, məqam ənbiyaullahı özün çatırdıqdı. Mərhum qazıda nəqli, mərhum qazı demiş ki, neçə illər əlləşəydim, qapı açılmıydı mənəviyyətdə üzümə, Tohiddə üzümə hərəmi Əba Abdullah Hüseynin həyatında dayanmışmış. Orada keçəndə bir nəfər çağırır, bir dəli. Dəli çağırır, ağayı qazi. Bu Mirzə Əli qazi Təbrizdə öz xıddəmizin adamıdır. Ağayı qazi, bir bəli, bəli. Biləysən qutbi oğliyayı aləm kimdir? Ki, tamamı oğliyayı aləmi cəzb elə yaparır özü ilə. Dedim, yox, axı dəli danışıyor. Dedim, yox, nə bilim, dedi, Abbas, Abbas, Abbas. Qazı deyir, dəli dedi, keçdi, bildim ki, pəyamda Allahdan mənə. Dəlinin dilicədə Allah danışır. Ondan da gəldim hərəmə, varid olundum, qapıda ta varid oldum, Allah qapıları açdı yüzümə. Allah qapıları ondan qəşş eləy hərəmi Həzrəti Abbasda. Hər vəxt aparıymışlar, qəşş eləymiş. O qədr ağlıymış, qəşş eləymiş.